YouTube kanalımıza abone olun. Sabah Bakıda ve Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata göre bəzi yerlerde yağıntının intensiv olacağı ihtimalı var. Yağış akşama doğru tədricən kəsiləcək. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-12, gündüz 13-15 derece olacak. Bakıda gecə 10-12, gündüz 13-15 derece olacak.